Bismillah, əssəlamu aleykum və rahmetullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 22b. Bugünkü dərsimizdə biz sizinlə qadın cinsinə görə işarə əvəzliklərini öyrənəcəyik. Və bu dərsin sonunda Quranda təxminən 27.800 dəfə təkrarlanan 96 sözü öyrənmiş olacaq. Eşit, gör, düşün, de, göstər, sev və hər şey birlikdə et bacarıqlarını özündə birləşdirən tipiya üsulundan da istifadə etməyi unutmayın. Bu dərsdə 4 söz öyrənəcəyik. Həzihi, həulai, tilkə, ulaikə. Bunlar qadın cinsindədir. Həzihi, bu. Həulai, bunlar. Beləliklə, tipiya üçün sol əlinizdən istifadə edərək, yaxınınızdakı olan bir əşyanı göstərin. Sol əlimizin bir barmağı ilə göstərərək deyirik. Həzihi, bu. İndi isə sol əlimizin 4 barmağı ilə göstərərək deyirik. Həulai, bunlar. Sol əlimizin bir barmağı ilə uzaqda olan bir əşyanı göstərərək deyirik. Tilkə, o və 4 barmaq ilə uzaqda olan cəm əşyanı göstərərək deyirik. Ulaikə, onlar. Xatırlayırsınızsa, ki cinsində də həzənin cəmi hə ulai, zəlikənin cəmi isə ulaikə idi. Eyni formada qadın cinsində də həzihinin cəmi hə ulai, tilkənin cəmi də ulaikədir. İndi isə gəlin sözləri təkrarlayaq. Həzihi, bu. Həzihi, bu. Hə ulai, bunlar. Həulai, bunlar. Tilkə, o. Tilkə, o. Ulaikə, onlar. Ulaikə, onlar. İndi isə işarələrlə göstərərək tərcümə edək. Həzihi, bu. Həulai, bunlar. Tilkə, o. Ulaikə, onlar. İndi isə yalnız ərəbcə təkrarlayaq. Həzihi, həulai. Həzihi, həulai. Tilkə, ulaikə. تلك أولئك هذه هؤلاء هذه هؤلاء تلك أولئك تلك أولئك Çox gözəl. Bu 4 söz Quranda təxminən 304 dəfə təkrarlanır. İndi isə gəlin bu sözləri cümlələrdə işlədək. Məsələn biz deyirik: هذه مسلمة. Bu müsəlman xanımdır. مسلمة müsəlman qadınlara deyilir. İndi isə gəlin birlikdə təkrarlayaq. هذه مسلمة. Həzihi müslimə. Həulai müslimət. Həulai müslimət. Tilkə müslimə. Tilkə müslimə. Ulaikə müslimət. Ulaikə müslimət. Çox gözəl. İndi isə bəli və xeyr deməklə suallara cavab verin. Əhəzihi müslimə? Nəam, həzihi müslimə. Əhəulai müslimət? Nəam, həulai müslimət. Ətilkə müslimə? نعم تلك مسلمة أولئك مسلمات نعم أولئك مسلمات Bu dərslik də bu qədər. Ərəb dili dərslərinə yeni qoşulanlar əvvəlki dərslərə YouTube-da Bəyyinə kanalından baxa bilərlər. Yeni videolar üçün isə kanala abunə olmağı da unutmayın. Vəssəlamu aleykum.